Davada göbələkli kartofun hazırlanması. Çox dadlıdır, həm də çox asan hazırlanır bu yemək. Mütləq yoxlayın. Soğanı incə-incə doğruyuram. Göbələkləri isə orta qalınlıqda doğruyuram. Şüyütə və sarımsağı xırda-xırda doğruyuram. Kartofları ikiyə bölüb lay-lay doğruyuram. Tavaya bitki yağı əlavə edirəm. Yağ qızdıqda kartofları əlavə edirəm. Göbələkləri əlavə edib, qapağı örtüb 5 dəqiqə bişirirəm. Soğanları əlavə edib qarışdırıram. Zövqümə görə qara istiot, duz tökürəm. Qapağı örtüb, ara sıra qarışdırmaqla soğanın bişməyini gözləyirəm. Sarımsağı əlavə edib 1 dəqiqə daha qovururam. Sonda göyərtini əlavə edib ocaqdan götürürəm. Yemək hazırdır. Videomu bəyənib kanalıma abunə olub dəstək olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm.